Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Bugün biz 26 sentyabr referendum, Azərbaycan Respublikasının konstitusiyasına nəzərdə tutulan dəyişikliklər barədə danışacağıq. Qonaqlarımız hüquqşünas Erkin Qədirli, Erkin bəy, hər vaxtınız olsun, salamlayırıq sizə. Və Demokratik Təşəbbüslər İnstitutunun rəhbəri Akif Qurbanov da. Akif bəy, hər vaxtınız xeyir, xoş gəldiniz. Xoş gördük, təşəkkür edirəm. Əvvəlcə, Erkin bəy, sizdən başlamaq istəyirəm, sizdən soruşmaq istəyirəm. Azərbaycan Konstitusiyasına nəzərdə tutulan dəyişikliklər, buna zərurət var idi mi? Mənə görə yox, amma istənilən halda bu sualı referendumun təşəbbüskarı, yəni prezident cavab verməlidir. Çox təəssüf ki, referendum elan olunan gündən bu yana, hətta daha doğrusu bu dəyişikliklər layihəsini, mətni çıxandan, mətbuatda yayılandan bu yana prezident heç bir izah verməyib. Çünki rəsmi izahı ancaq o verə bilər. Bugünə qədər mətbuatda gedilən yazılar və söhbətlər şərhdir ancaq. Biz hamımız şərh edə bilərik. Amma müəllif izah edə bilər ki, nə üçün istəyir bu dəyişikliyi, nə üçün 5 ildən 7 il artırması istəyir, parlamentin buraxılması nə üçündür filan. Yəni, o izah olmadığı üçün ortalıqda bütün söhbətlər spekulativdir. Ona görə görünən odur ki, bu zərurət hüquqdan doğmayıb, konstitusiyanın özünün mətnindən, harcayın ki, orada qüsurlar, planlar var, amma yəni bu təfsir vasitəsilə bir xeylisi çözülə bilərdi. İctimai zərurətdən də doğmayıb, hansısa bir sosial sifarişdən də doğmayıb, heç bir ölkədə heç bir siyasi güc, mərkəz, oyuncu, parlament filan belə bir müzakirə aparmayıb, belə bir tələb irəli sürməyib. Bu zərurət sırf hakimiyyətin daxilində gedən proseslərlə bağlı olduğunu düşünürəm. Eyni zamanda ölkənin düşdüyü vəziyyət, yəni iqtisadi böhran, onun ardınca sosial çətinliklər, idari xərclər, əlavə risklər, o cümlədən beynəlxalq təzyiq. Odur ki, riskləri azaltmaq üçün hakim elitə özünün anlayışına görə belə dəyişikliklərə gedir. Mən bunu belə görürəm. Akif bəy, siz necə dəyərləndirirsiniz bu dəyişikləri? Sizcə dəyişiklərin mahiyyəti nədən ibarətdir? Əslində, giriş isə də Erkin bəy ifadə etdi. Yəni, açığı bu nədən qaynaqlanır və səbəb nədən ibarətdir? Biz sadəcə təhlillər irəli sürə bilərik. Təəssüflər olsun ki, qeyd edildiyi kimi təşəbbüskar tərəf, prezident və onun administrasiyası bu təklifin nədən irəli sürüldüyünü izahlı şəkildə cəmiyyətə çatdırmırlar. Eyni zamanda təklifləri, ümumiyyətlə qanunvericilik təklifləri konkret olaraq, xüsusi olaraq da yəni həm konstitusiya qanunu tipli qanunvericilik təklifləri, həm də ümumiyyətlə qanunvericilik təklifləri normativ aktlar haqqında konstitusiya qanunu tələblərinə görə şərtlərə əməl etməlidir. Yəni, o qabaqcadan planlaşdırılmış olmalıdır, konkret cədvəl üzrə hərəkət olmalıdır. Eyni zamanda onun ictimai-sosial müzakirələrə təşkil olunmalıdır və daha doğrusu onun zərurəti izah olunmalıdır. Həmçinin hüquqi və lingvistik ekspertizası həyata keçirilməlidir. Çox təəssüflər olsun ki, bu prosedurlara qanuni tərəflərinin heç birinə əməl olunmayıb. Eyni zamanda zərurəti nədən ibarətdir? Cəmiyyətə heç bir ictimai izahlar həyata keçirilmir və hal-hazırdakı durumda da baxdıqda referenduma çıxarılan təkliflərin lehinə kampaniya aparacaq tərəflər, hansı ki, referendumda təşviqat qrupu, 3 təşviqat qrupu rəsmi olaraq qeydiyyatdan keçirilib və rəsmən onlar dövlət televiziyasından efir ayrılıb, amma qəribi əsondadır ki, yenə də suskunluq davam etdirilir və həmin təşviqat qrupları da, xüsusən də hakim partiya olan Yeni Azərbaycan Partiyasının yaratdığı təşviqat qrupu da təşviqat aparmaqda imtina edir. Yəni, bunu göstərir ki, ya onların heç bir argumentləri yoxdur, yəni zərurətin nədən ibarət olduğu onların özlərindən də aydın deyil və yaxud da sakit şəkildə heç bir ictimai müzakirəni zəruri hesab etmədən, ümumiyyətlə, ictimaiyyəti məlumatlandırmadan və sadəcə bunu nəticələrini bəri başdan bilərəkdən, yəni belə çıxır ki, onlar artıq nəticələri bəllidir və bu sadəcə olaraq sadə bir prosedurdur. 26 sentyabrda vətəndaşlar sadəcə olaraq prosedurda iştirak edəcəklər və nəticələrini də
özlər istədiyi kimi elan etmiş olurlar. Yəni bu prosesin ardıcıllığı göstərir ki, zərurəti ictimaiyyətə bəlli deyil, qeyd edildiyi kimi mən də zənnim ondan ibarətdir ki, hakimiyyəti narahat edən məsələlər var. Xüsusən də biz referenduma çıxarılan məsələlərin praktikasına baxsaq, bu 95-ci il konstitusiyası qəbul olduqdan sonra artıq 3-cü referendumdur. 2002-ci ildə, 2009-cu ildə və indi hal-hazırdakı referenduma çıxan təkliflər məhz hakimiyyətin əldə saxlanılması və ötürülməsi mexanizmini tənzimləyir. İndi də görünən səbəblər və xüsusən təklif olunan məsələlərdə açıq əhəmiyyətli görsənir ki, əslində belə deyək ki, təklif olunan əsas olaraq iki istiqamətdədir, daha çox cəmiyyətini narahat edən. Bir istiqamət odur ki, insan hüquq və azadlıqlarının Konstitusiyada və Azərbaycanın beynəlxalq konvensiyalarda götürdüyü öhdəliklərdən tələbinə zidd olaraq, yəni daha da məhdudlaşdırıcı istiqamətdədir. Halbuki Konstitusiyanın 155-ci maddəsi ümumiyyətlə belə bir məsələlərin referendumun çıxmasını qadağan edir. Buna baxmayaraq bu təkliflər irəli sürülür. İkinci bir istiqamət də hakimiyyətin bölgüsü və səlahiyyətlərin bölgüsü, yəni idarə etmənin səlahiyyətlərinin bölgüsü həyata keçirilir və burada daha çox birinci şəxsin bütün vəzifə və səlahiyyətləri daha çox bir mərkəzdə cəmləməsinə və idarə etməni mümkün qədər nəzarəti gücləndirməsinə yönəlmiş addımdır və hətta burada detallara varlıqda biz izahda görəcəyik ki, çox ciddi həm konstitusiyanın tələbləri pozulur mövcud konstitusiyanın, həm beynəlxalq konvensiyaların zidd tələblərinə ziddi. Ümumiyyətlə, çox təəssüflər olsun ki, Azərbaycanda oturuşmuş, yəni hakim siyasi elitanın dilində oturuşmuş analoğu olmayan ritorikası artıq konstitusiyanın tərkibinə də gəlib çıxıb. Erkin Bey, bir hüquqşünas olaraq yəqin ki, siz layihəni incələmişsiniz. Hansı dəyişikliklər nəzərdə tutulub, ən çox diqqət çəkən məqamlar haradadır? Ən çox diqqət çəkən məqamlar, elə Akif Bey də dedi sözünün sonunda, hakimiyyətin yenidən təşkil edəməzdim, amma hakimiyyətin içində səlahiyyətlərin yenidən bölüşdürülməsi və əlavə səlahiyyətlərin alınmasıdır. Xatırlayırsınız, Akif Bey xatırlatdı, 2002-ci ilin referendumunda prezident vəzifəsini hər hansı bir səbəbdən icra edə bilmədikdə növbə keçirdi, üç aylıq ən azı növbəti seçkilərə qədər keçirdi Milli Məclisin sədrinə, 95-ci ilin konstitusiyasına görə. 2002-ci ildə bunu dəyişdilər. Bu növbəli keçdi, verildi daha doğrusu baş nazirə. O zaman biz buna qarşı çıxmışdıq və argumentimiz də bu idi ki, Milli Məclisin sədri deputat kimi, istər partiya siyasından, istər fərdi deputat kimi, hər halda onun legitimliyi aydındır. Çünki adam seçilir, bu seçkili bir vəzifədir. Həm deputat kimi xalq tərəfindən səs alır, həm də Milli Məclisin içindən sədr kimi seçilir. Yəni, iki dəfə seçkidən keçir bu vəzifə. Baş nazir indiki konstitusiyaya görə xalqdan səs almır. Parlament respublikalarında bilirsiniz, baş nazir hakim partiyanın rəhbəri olur bir qayda olaraq və o partiya xalqdan səs alır, parlamentdə keçir. O parlamentdə də artıq həmin adam deputat olduğu üçün baş nazir olur. Bizdə sistem bu deyil. Bizdə baş nazir parlamentdən kənar, elə bütün başqa nazirlər kimi parlamentdən kənar vəzifədir. Prezident respublikalarına prinsipcə uyğundur nazirin parlamentdən kənar olmaz, amma baş nazirə gərək yoxdur prinsipcə. Yəni, prezident respublikasıdırsa, icra hakimiyyəti prezidentə məhsusdur. Ona aid. Amma indi bizdə belə bir o zaman keçici bir şey elədilər. Verildi baş nazirə. O zaman aydın idi ki, 2002-ci ilin kontekstinə qayıtsa, baş nazir İlham Əliyev təyin olundu və iqtidar partiyası 2003-cü il seçkilərinə onunla getdi və o oldu yeri gəlmişkən həmin anda sonradan prezident. İndi namizədli çıxarılan dəyişikliyə görə ikincilik baş nazirdən alınır və tamamilə yeni bir institut yaradılır. Birinci vitse-prezident.
başqa vəzi prezidentlər də nəzərdə tutulur, yerə gəlmiş olan sayı da bəlli deyil, məhdudlaşdırılmır, neçə olacaq o vəzifəsi. Amma birinci vəzi prezident, prezident hər hansı səbəbdən vəzifədən icra edə bilməlikdə, onun səlahiyyətlərini icra edəcək növbəli seçkilər verir. Bu, daha böyük şübhələr doğurur, çünki baş nazir, yenə də baxmayaraq ki, ona ikincilik verilməməli idi. Amma baş nazirin necə olmasa bir parlament hesabatlılığı var. Və bu, bununla bağlı hətta konstitusiya qanunu var. Birinci vitse-prezidentin heç bir hesabatlılığı olmayacaq. Üstəlik, o baş nazirdən fərqli olaraq baş nazir heç olmasa parlamentin razılığı ilə təyin olunur. Birinci vitse-prezident birbaşa prezidentin özü ilə təyin olunur, özü tərəfindən təyin olunacaq. Heç kimi hesabat verməyəcək, ancaq prezidentə tabi sayılacaq. Və düşünün, hansısa bir məqamda o prezidentin səlahiyyətlərini icra etməli olacaq. Səlahiyyətlər də aydın deyil, çünki prezidentin tapşırığı ilə bu iş görəcək. Prezidentin tapşırığı məsələsi də, yəni səlahiyyət ötürülməsi çox maraqlı bir konstitusional bir kazusdur. Çünki fundamental bir sualdır. Prezident ümumiyyətcə öz səlahiyyətini kiməsə ötürə bilərmi? Xüsusilə birinci vitse prezident kimliyimiz xalqdan və xalqın seçdiyi başqa bir qurumdan asılı olmayan, onun qarşısında hesabat olmayan bir şəxsə, vəzifəyə. Xalqdan alınan vəzifə xalqa qaytarıla bilər. Bunun çeşitli yolları var. Amma burada məlum olur ki, prezident xalqdan aldığı vəzifənin hansısa səlahiyyətlərini heç bir nə xalqın özü qarşısında, nə xalqın seçdiyi milli məclis qarşısında hesabatlıq olmayan başqa bir vəzifəyə ötürə bilər. Mənim anlayışıma görə bu konstitusionallığın kobud pozuntusu, hakimiyyət bölgüsünə də çox ciddi təhlükələr yaradır bu prinsip üçün. Eyni zamanda parlamentin buraxılması, düzdür, bir çox ölkədə, parlament respublikalarında prezidentin belə bir səlahiyyəti var. Amma orada prezident yalnız dövlət başçısıdır, o icra hakimiyyətin rəhbəri deyil. Və ümumiyyətcə, siyasi fiqur deyil. O siyasi də qarışmır, öz təşəbbüsünə heç bir qərar vermir. Yalnız hökumət böhranı olanda, yaxud parlamentdə seçkilərinin nəticəsində heç bir partiya hökumət qura bilməyəndə, onda buraxır parlamentə yeni seçkilər təyin edir. Bu işin mahiyyəti budur. Burada məlum olur ki, prezident belə bir səlahiyyət əldə etmək istəyir. Parlamentin buraxmanı, düzdür, orada hansı şərtlərlə bağlı belə bir səlahiyyətini almaq istəyir, göstərilir. Bununla belə prezidentin bu sistem çərçivəsində parlamentin buraxılmasını mən qətiyyən doğru saymıram. 26 sentyabrda, əgər konstitusiyaya ediləcək bu dəyişikliklər referendum nəticəsində baş tutsa, AKP cəmiyyət və dövlət nə qazanacaq bunu? Açıq deyim, dəyişikliklər nə verəcək? Buyurun. Bilirsiniz ki, seçki məcəlləsi tələbinə görə referendum səs vermədə seçicilərin 25% iştirak etdikdə baş tutmuş sayılır və iştirak etdikdə baş tutmuş sayılmış prosesdən sonra səslərin sayına görə müəyyənləşdirir təklifləri keçib. Yəni, orada 3 hesablama qaydası var. Bir, lehinə, yəni hə deyənlər, ikincisi yox deyənlər, üçüncüsü də etibar səsizdə olunmuş səslər sayılır. Yəni, Azərbaycan praktikasına baxdıqda, yəni kimsə də nəticələr necə olacaq haqqında bir sürpriz gözlənti yoxdur. Yəni, nəticələr yəni, açıq sürətdə, indiki dövrdə sosioloji sorğuların, tədqiqatın nəticəsi kimi elə olan rəqəmlərə baxdıqda nəticələrin necə çıxacağı bəllidir. Yəni, ənənəvi praktikaya sadiqlik nümayiş etdirilir və yenə 80-nin üzərində bir səs çoxluğu ilə təkliflər keçmiş olacaq və bu həm də onun təbliğidir ki, cəmiyyət, xalq prezidentin fəaliyyətini və onun siyasətini dəstəklənmiş kimi göstərən bir mesaj içərir yəni. Amma cəmiyyət bundan nə qazanacaq, ölkə nə qazanacaq? Açığı bu çox bəri başdan düşündükdə və bu cəmiyyət hara aparır dedikdə
çox təəssüf olsun, çünki heç bir fikir söyləmək olmur. Amma bir başqa tərəfdən, əslində konstitusiya təkliflərinə, yəni konstitusiya dəyişikliyinə çıxarılan təkliflərdə təkliflərin bir çoxu əslində praktik olaraq icra olunan siyasətin sadəcə olaraq hüquqa bazası yaradılır. Yəni, istər mülkiyyət hüququ ilə bağlı, istər sərbəst toplaşma ilə bağlı, xüsusən mən insan haqları, insan hüquq azadlıqlarına aid hissədə deyirəm, olan istər etiqad azadlığı ilə bağlı məsələlərdə, onsuz da bu qanunvericiliklərdə, yəni qanun formasında bunlar tənzimlənirdi, konstitusiya ziddiyyət təşkil etsə belə. Artıq onları konstitusiyaya uyğun, yəni konstitusiyanı artıq qanunvericiliyə uyğunlaşdırılır, əslində qanunvericilik konstitusiyaya uyğunlaşmalıdır. Belə olduğu təqdirdə xüsusi bir sürprizin, yəni və yaxud da xüsusi bir böyük dəyişikliyin baş verəcəyi də əslində gözlənilən deyil. Amma sadəcə olaraq bu yenə də Erkin bəy də söylədi, hakimiyyətin idarə etmək üsuluna bağlıdır. Yəni biz bilmirik bir çox prezidentlər deyiləndə saynadan ibarətdir və o limit necə tənzimlənilir. Üstəgəl yeni bir institut yaradılır, amma çox təəssüflər olsun ki, və bu institut konstitusiyana öz əksini tapır, amma konstitusiyanın konstitusiyon olaraq onun vəzifə və səlahiyyətləri nədən ibarətdir, o aydın göstərilmir. Erkin bəy haqlı olaraq vurğuladı ki, prezidentin öz səlahiyyətlərini kiməsə təhvil vermək səlahiyyəti yoxdur. Amma bu necə bölüşdürüləcək? Yəni vitse prezidentlərin səlahiyyəti necə tənzim edəcək? Görə qanunvericilikdə yoxdursa. Yalnız qanunvericilikdə göstərilib ki, hökumətlərarası və dövlətlərarası müqavilənin bağlanmasında prezident tərəfindən səlahiyyətləndirilə bilər həmin vitse prezidentlər. Amma başqa heç bir vəzifə səlahiyyətlər müəyyənləşdirilmir. Sonra bunu nəyə istinad edib tənzimləyəcəklər? Açıq deyim, bu aydın deyil. Eyni zamanda hökumətin, yəni hakimiyyətin siyasətinə bağlıdır ki, bu vitse prezidentləri sadəcə texniki köməkçi funksiyası şəklində davam etdirəcəklər, yoxsa həqiqətən də hakimiyyətin idarə olunmasında və siyasi idarə etmənin mərkəzinə gətirilməsində bu bir vacib rol olacaq. Yəni bu, eyni zamanda referendumdan sonra müzakirə olunan məsələlər ki var, həmin təklifdə öz əksini tapıb və prezident özünə yəni yeni bir səlahiyyətlər əldə etmək üçün növbədən kənar prezident seçkilərinin keçirilməsi öz səlahiyyətinə aid edir. Eyni zamanda istənilən zaman, daha doğrusu o şərtlərə əməl etmədikdə parlamentin buraxılması və yeni parlament seçkilərinin təyin olunması məsələsi var. Yəni, bütün bunlar hakimiyyətin referendumdan sonraki addımlarına bağlıdır. Yəni, prezidentlik qeyd etdiyim kimi institutu necə idarə edəcək, təyinatlar necə olacaq, texniki xarakterli olacaq, yoxsa siyasi xarakterli olacaq. Eyni zamanda yəni hökumətin formalaşdırılması məsələsi, eyni zamanda parlamentdə münasibətlə məsələsi necə tənzimləyəcək, ona bağlı olacaq. Amma belə baxdıqda təbii ki, bu təkliflər istər Venesiya Komissiyasının son rəyində biz dinlədikdə yəni bunu aydın görə bilərik, istər beynəlxalq ictimai rəyində, istərsə də yerli siyasi və ictimai qrupların rəyindən çox açıq ifadə etmək olur ki, çox təəssüf olsun ki, bu getdikcə daha çox dalana dirənən bir siyasət oxşuyur və cəmiyyətin qapanmasına və idarə etmənin qapanmasına doğru aparır. Təəssüf olsun ki, belə bir vəziyyətdə cəmiyyət üçün pozitiv nəticələr çıxartmaq asan olmur. Amma pozitiv fikirlər çıxardanlar da var. Mən elə istəyirəm ki, sizin hər birinizdən onların dediklərinə də münasibət öyrənim. Misal üçün, Hakim Yeni Azərbaycan Partiyasının və yaxud da ki, hakimiyyətdə olan şəxslər referenduma ciddi əsasların olduğunu söyləyirlər. Konstitusiyaya edilən dəyişikliklərin Azərbaycanın gələcəyi üçün böyük addımlar açdığını söyləyirlər. Bu fikirlərə münasibətiniz necədir? Bəzi xarici ölkələrdə misallar gətirirlər. Təəssüf ki, mən indi burada iqtidarın, hökumətin xeyli savadlı insanı var vəzifələrdə, yəni bunların savadına şübhə etmək olmur. Bununla belə verdikləri izah onların savadına uyğun gəlmir. Yəni sən dəqiq bilirsən ki, bu adam bunu bilir. Söylədiyinin yanlış olduğunu bilir. Bununla belə söyləməli olur. Çünki başqa izahı yoxdur. Məsələn, göndəriş edirlər, istinad edirlər başqa ölkələrə, harada ki, prezident parlamenti buraxa bilir. İstinad etdikləri, göstərdikləri ölkələrin hamısı parlament respublikalarıdır.
Yani bizim örneğe yakından uzaktan əlaqəsi yok. Yani, bəzən istinad edirlər yetkililik səlahiyyətinə. Mesela Fransa'nın adını çəkilir. Yani, Fransa'da olub doğrudan da bir zamanında yetkililik prezident səlahiyyəti. Ama artık xeyli müddətdir ki, mən dəqiq hatırlamıram neçənci ildə onlar dəyişdilər. Yani, bir 10 ilə yaxındır ki, orada 5 ilə indiriblər. Və səhv etmirəmsə 7 illik onlarda bir dəfə idi. Hə, 7 illik bir dəfə idi. Sonra indirdilər 5 ilə. Və ümumiyyətlə orada konstitusional tarix belə gedir ki, Fransada təcrübə. Onlar yavaş-yavaş prezident respublikasından parlament respublikasına sürüşdürürlər. Addım-addım. Hökumət məsələn prezident sosial-iqtisadi siyasətə demək olar ki, qarışmır. Orada hökumət Nazirlər Şurası adlanır. Parlament seçkilərinin nəticəsində formalaşır. Yani başka bir sistem. Ama bununla belə artık onların imtina etdikleri bir örneğe istinad edirlər. Bir de ki, bizde Fransa'da 7 il olanda, bizde Konstitusiyada 5 il yazmışdılar. İndi Fransızlar 5 illik, bizimkilər 7 illikler. Onun da Fransa'ya istinad edirlər. Yani çoxdur belə. Eləcə də vice prezidentler. Məsələn, deyirlər ki, vice prezident Amerika'da. Tabii var, ama o prezidentlə birlikdə de seçilir cüt olarak ve onun daimi bir işi var. O senatın sədridir. O yalnız prezident vəzifələrini icra edə bilmədikdə prezident səlahiyyətlərini icra edir. Normalda o sadəcə senatın sədridir. Ve o seçilir xalq tərəfindən. Təyin olunur. Səlahiyyətləri də bəlli. Ona göre yani bu istinad da doğru deyil. Açığı eləcə də məsələn deyək ki, hökumətin təşkili, baş nazirin falan. O da ki, bu iqtidarın indiyə qədər verdiyi izahlar sadəcə olaraq nəsə demək lazım olduğu üçün deyilir, amma nəticəsi heç də ürəyə çan deyil, çünki faktiki olaraq xalqa yalan məlumat verilir. Yəni xalq yanlış məlumatlandırılır, belə desək daha doğrular. Bu da xalqın məlumatlı seçim etmək haqqını pozur. Çünki referendum hər hansı bir başqa səs vermək kimi bir tək o texniki məsələ deyil ki, gəlirsən kağızda nə bilim bir işarə qoyursan, sonra onu qutuya atırsan. Bu işin texniki tərəfi. Seçim o deyil. Seçim o seçicinin ağlında gedən o prosesdir. O həqiqətən seçir. O variantlara baxır. Onu məlumatlandırıblar təşviqat zamanı. İndi bizdə 3 qrup, 3 təşviqat qrupu qeydiyyatdan keçir, Vakif Bey dedi. Onların arasında heç birisi müxalifətə və yaxud gerçək vətəndaş cəmiyyətinə aid deyil ki, alternativ fikir bilmirsin. Bununla belə qeydiyyatdan keçmiş təşviqat qrupları televiziyadan imtina edilir. Yəni, bu işin artıq heç bilmirsən burada güləsən ya hansı bir reaksiya göstərsən. Yani bu özü pulsuz efirdir. Yani buna deyəsən ki, yaxud pulu yoxdur vaxt almağa. Pulsuz efirdir. Qanundan verilən vaxtdır, təşviqat vaxtdır. Niyə imtina edirsən? Yani görünən odur ki, belə başdan soğudu eləyirlər. İnsanın, vətəndaşların məlumatlı seçim etmək haqqının gerçəkləşdirilməsini istəmirlər. Seçicilərin bu dəyişikliklərin gerçək mahiyyəti haqqında deməli maariflənməsini istəmirlər. Ona görə belə izahlar verirlər, hansılar ki heç birisinin Azərbaycanın indiki konstitusion quruluşuna aidiyyəti yox. Akif bəy, sizin bu izahlara cavabınız necədir? Açıq, yəni əksəriyyətinə Erkin bəy toxundu. Doğrudan da yəni bu fürsət varkən bütün televiziyalar əllərində varkən, eyni zamanda qanunla pulsuz təşviqat imkanı yaradılarkən heç bir təşviqatdan bayaq qeyd etdiyim istifadə etmirlərsə, doğrudan da deməyə görünür ki, sözləri yoxdur və bunu ağlabatan izahını vermək çox çətindir. İkinci bir tərəfdən bəzi məmurların, yəni səlahiyyətli şəxslərin müəyyən açıqlamaları olub. Erkin bəy o nümunələrə bir qisminə cavab verdi. Başqa bir əsas arqumentlərdən biri odur ki, xüsusən vice prezidentlik institutu ilə bağlı, sanki Nazirlər Kabineti aparılan islahatların sürətinə yetişə bilmir. Yəni, Nazirlər Kabineti
Yəni o islahat prosesi o qədər sürətlə gedir ki, Nazirlər Kabineti o sürətə çata bilmir. Görünür bəlkə də elə hakimiyyətin tezində desələr, bəlkə biraz yavaşlamaq lazımdır o islahat proqramında ki, Nazirlər Kabineti ona çatsın. Amma indi yeni bir metod tapılıb ki, bu vitse prezidenti institutu ilə yəqin ki, o sürətə çatmaq istəyirlər. Yəni açıq deyim, belə bir absurd vəziyyət yaranıb burada. Amma göründüyü, amma burada unudulur ki, əslində Nazirlər Kabinetinin başında duran həm də dövlət başçısıdır, o həm də icra hökumətinin başçısıdır. Və bütün Nazirlər Kabinetində aparılan işlərin sorumlusu, yəni hesabatlığı bilavasitə ona verilir və onun rəhbərliyi altında həyata keçirilir. Əgər o islahatı Nazirlər Kabineti apara bilməyibsə, deməli burada həm də məsuliyyət olaraq ölkənin başçısı məsuliyyət daşıyır. Yəni belə bir vəziyyətdə açıq deyim, qeyd olundu ki, yəni qənaət budur ki, əslində Erkin bəyə qatılıram ki, təbii ki, orada yəni bu prosesdə iştirak edənlər, məmurların da kifayətdir hüquqi savadı və beynəlxalq təcrübəsi də var. Sadəcə olaraq situasiyaya uyğun elə bir absurd vəziyyət yaranıb ki, onlar da ağlabatan bir izah tapa bilmirlər və hər kəs sadəcə olaraq bundan bu və digər formada yayınmağa çalışır. Bəlkə də belə bir şey deyim, əslində biz təklifin mahiyyətinə və hətta texniki baxımdan təklifin dilinə baxdıqda, yəni üslub cümləsinə belə baxdıqda çox aydın görsənir, çox ciddi belə deyim və həm də çox primitiv səhvləri var. Belə olduğu təqdirdə bu özü görsənir ki, təkliflərin özü qabaqcadan planlaşdırılmış və üzərində işlənmiş təkliflər deyil. Bu spontan üzə çıxmış bir təkliflərdir. Eyni zamanda çox dar çərçivədə çıxmış bir təkliflərdir. Yəni bu dar çərçivəlik və prosesin mahiyyətini dar çərçivədə bilmək görünür ki, geniş komandaya informasiya çatımlığı baxımından da müəyyən problemlər yaradıb və onlar da izah verməkdə çətinlik çəkirlər. Çünki bir tərəfin də düşünürlər ki, birdən başı, yəni işlətdikləri ifadə siyasi baxımdan yanlış ola bilər və onların vurulmasına gətirib çıxarda bilər. Ona görə hər kəs müəyyən bir formada ehtiyatla yanaşır və ona görə izahdan daha çox suala cavabdan yayınmağa çalışırlar. Və son olaraq hər iki qonağımdan soruşmaq istəyirəm. Referendumla 26 sentyabrdan nə gözləyirsiniz? Nə baş verəcək? Bu dəyişikliklər baş tutacaq mı? Əslində təbii bayaq da qeyd etdiyin kimi, yəni ölkədə idarə etmənin yəni yaratdığı vəziyyət və iqtisadi vəziyyət və iqtisadi neft pullarından gələn hakimiyyətin gücü və qanun tanınmazlığı, eyni zamanda konstitusiyanın tələblərini dinc formada icra etməyə çalışan siyasi qrupların, vətəndaş cəmiyyəti qurumlarının, media təmsilçilərinin fəaliyyəti ilə bir duruma gətirilib ki, yəni azad sərbəst ifadə etmək çətin məsələdir ölkədə. Yəni istər sərbəst toplaşmadan, istər ifadə azadlığından, istər birləşmə azadlığından istifadə etmə imkanları o dərəcədə məhdudlaşdırılıb, kütləvi surətdə vətəndaşlarla, xalqla ünsiyyətə girmə imkanları istər televiziya vasitəsilə, istər birbaşa ünsiyyət, istər regionlarda səfərlər və kütləvi toplantılar vasitəsilə bu imkanlar məhdudlaşdırıbsa və özləri də izah vermirlərsə, cəmiyyət əslində nə baş verdiyini fərqində deyil və mənim gözləntim odur. Yəni bu bizim bugünə qədər apardığımız təcrübələr və mənim uzun illik seçki təcrübəmi bunu ifadə edir ki, belə bir böyük qatılım gözləmirəm. Heç yəni rəsmi, yəni statistik monitorinq aparılsa heç kvorum da yəni yerinə yetirilməyəcək. Mən güman etmirəm ki, 20%-dən yuxarı iştirak etsin. Amma biz rəsmi nəticələri təbii 70-80% üzərində görəcəyik. Çünki buna müqavimət göstərən qüvvələrin də imkanları çox məhduddur. Belə olduğu təqdirdə bərbaşdan qeyd etdiyim kimi sürpriz nəticələr gözləmirəm. Amma bu hesab edirəm ki, Venesiya komissiyası da çox altından çizmiş bir mesajı vardı ki, çox ciddi risk yaradacaq cəmiyyət. Erkin bəy, çox qısa olaraq sizin fikirləriniz, buyurun. Mən hüsnə, mən hər halda gedib öz seçici kimi səsini verəcəm bu dəyişikliklərin əleyhinə. Bu mənim həm haqqımdır, həm də indiki vəziyyətdə borc sayıram bunu özümə. Və ümid edirsiniz ki, bu
dəyişikliklərin əleyhinə səs verməniz çoxluğa səbəb olacaq ya yox? Ya hələ biləcəm ki, saxtalaşdırılan səs mənim olmadı. Təşəkkürümü bildirirəm hər iki qonaqlarımıza. Qonaqlarımız Demokratik Təşəbbüslər İnstitutunun rəhbəri Akif Qurbanov və hüquqşünas Erkin Qədirli idi. Biz 26 sentyabrda nəzərdə tutulan Azərbaycan Respublikasının konstitusiyasına dəyişikliklər, nəzərdə tutulan dəyişiklikləri müzakirə edirdik. Referendum barədə danışırdıq. Növbət görüşlərə də salamat qalın. Sağ olun.